Sosial Təyiqatlar Mərkəzi Prezidentin fəaliyyəti İctimai Rəydə, Vətən Müharibəsi və 2020-ci ilə yekunları üzrə sorğu keçirib və sorğuya əsasən respondentlərin 96,4% torpaqlarımızın azad olunmasını Ali Baş Komandanın fəaliyyətinin ən uğurlu nəticəsi sayır. Respondentlər həm də Prezidentin pandemiyanın mənfi təsirlərini azaltmaq üçün həyata keçirdiyi sosial dəstək siyasətini də müsbət qiymətləndiriblər. Sorğuda iştirak edənlərin böyük əksəriyyəti 2020-ci ildə ölkə başçısının fəaliyyətində təqdir etmədiyi məqamın olmadığını qeyd edib. Rəy sorğusunun aşkara çıxardığı mühüm məqamlardan biri Azərbaycan xalqının bu müddət ərzində ordu və dövlətlə birliyini nümayiş etdirməsidir. Məhz bu üç qüvvənin birliyi sayəsində bu zəfər əldə olunubdur. Respondentlərə bir mövzuda sual qoyulubdur ki, siz dövlət rəhbərinin gələndən, yəni keçən dövr ərzində bu müharibəyə Azərbaycanın hazırlaşdığını qəbul edirsinizmi? Bu məsələyə münasibətiniz necədir? Böyük bir hissə vətəndaşlarımız bu yöndə müsbət cavab veriblər. Maraqlı tendensiyalardan biri də qeyd edə bilərik ki, ölkə başçısının xarici media vasitələrinə verdiyi intensiv, son dərəcə dəqiq, strategiyaya əsaslanan, dəqiq hədəflərə əsaslanan müxtəlif o ölkələrin həmin televiziyaların, informasiya vasitələrinin, kifayət qədər nəhəng informasiya vasitələrinin hədəfləndiyi auditoriyanı, böyük cəmiyyətləri, onların əhatə elədiyi siyasi elitaları Azərbaycanla bağlı ən düzgün xəbərlərlə, məlumatlarla təmin etməyə xidmət edirdi. Və bu tarixdə də çox az rast gəlinir. Bəzən bu işi hansısa komandalar, hansısa siyasi qüvvələr həyata keçirir. Amma indiki halda prezident ən azı 3 müstəvidə, yəni real olaraq hərbi, informasiya və diplomatik müstəvidə savaşı özü aparırdı və biz gördüyümüz kimi, mən elə gəlir ki, müstəqillik tariximizdə ilk dəfə idi ki, bağlı qaplar arxasında gedən savaşın nə qədər amansız və ağır olduğunu və müharibənin taleyinin Azərbaycan xeyrinə həll olunmağında oynadığı rolu biz gördük. Mərkəzin İdarə Heyətinin sədri Zahid Oruç tarixi günlərin qəbul edilməsi ilə bağlı qərara respondentlərin mütləq çoxluğu tərəfindən yüksək qiymət verildiyini açıqladı. Respondentlərin 93,7% müharibədə göstərdikləri xidmətlərə görə zabit və əsgər heyətinin təltif olunmasını müsbət qiymətləndirib. Rəy sorğusuna əsasən 44 günlük müharibə dövründə fəaliyyəti ən çox bəyənilən 3 qurum isə Müdafiə Nazirliyi, Daxili İşlər Nazirliyi və Xarici İşlər Nazirliyi olub. Qeyd edək ki, sorğu Bakı, Abşeron və 7 iqtisadi rayonu üzrə şəhər, rayon və kənd əhalisi arasında aparılıb. Sorğuda təsadüfi üsulla seçilən 1217 respondent iştirak edib.